Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 13 oktyabr 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. 13-ü -cü cümə gününə düşür. Yəni ki, yenə də ənənəvi olaraq cahil xristiyan inancından irəli gələrək bir çox ölkələrdə insanlar işə getməyəcək. Orta hesablan statistika göstərir ki, ayın 13-ü -cü cümə gününə düşəndə e, Amerika da 1 milyona yaxın adam işə çıxmır. Bu da təəccüblü faktı. Yəni 1 milyon Amerika kimi bir ölkədə 21-ci əsrdə elmi texnoloji inkişafın bir məqamında insanlar hələ də cahil inanca sökkəndirlər, ona inanırlar və işə getmirlər və cəzalanırlar yaxud da maaşlarından kəsilir. Çox qərbə bir yanaşmadır. Ə, amma bizə bunun aidiyyəti yoxdur. Həmişə deyirəm, günlərin hamısı gözəldir. Cümə günü xüsusən də müsəlmanlar üçün müqəddəs gündür. 13 də rəqəm heç nə demir, rəqəm təsir eləmir. Bizə onun bizim ona münasibətimiz məsələni dəyişə bilər. Məsələ bundan gedir. Həmişə dediyimi yeni izləyicilərə bir daha təkrarlayım ki, bu oturduğum masa üstünə 13 də yazılsa, 5 də yazılsa, nəbiri 666 də yazılsa, onun mənimə heç bir təsir yoxdur. Sadəcə insan deyir, ay Allah, mən 13-cü stolda oturmuşam, nə bilm, rəqəm belədir, filandır. Mənə yəqin ki pis təsir edəcək, başlayır özünü ona köklənməyə. Nəyi düşünürsən, o da olur. Ona görə gəlin gözəl şeylər düşünək, yaxşı şeylər düşünək, necə deyirlər, qəşəng şeylər düşünək. Proqnozların özündə də müsbət olanları daha da ona köklərib istiqamət götürməliyik. E, Neqativ görünənləri də qarşısını almalıyıq özümüzdən ən azı düşüncə tərzimizdə onu özümüzdən uzaqlaşdırmayırıq. Çünki astroloji proqnozlar talə deyil, alın yazısı deyil. Sadəcə planetar konfiqurasiyasının nəticəsindən irəli gələrək bir istiqamət metodudur. Biz də o istiqaməti əgər əskildi nəzərə alıb irəllənməliyik. Vəssalam, bundan başqa bir şey deyil. Həmişə deyirəm, indi də dedim. Və günün proqnozları 10 oktyobrun ayrı-ayrı zodiak işarələri üçün belədir. Qoç bürcü Təxminən saat 13-dən başlayaraq, yəni günorta saat 1-dən başlayaraq şərəfli iş görmək üçün şanslarınız artacaq. Bununla maksimum yararlanmağa çalışın. Allahın buyurduğu səbablardan da gəlinə bolma istifadə etməyə çalışın. Bu gün uzaq yola çıxmağı təxirə salsanız daha yaxşı olar. Ola bilər olduğunuz yerdə, qaldığınız yerdə işlər daha intensivdir. Orda daha çox vacibsini səfərə getsəniz o işlər yarımçıq qala bilər. Ova bürcü. İlk öncə bilməlisiniz ki, bu təqvim daxili tərəddüdlərinizi kifayət qədər sənqidəcək. Yəni içinizdə olan şübhələri, tərəddüdləri, işgüzar görüşlərdə iştirak etmək üçün bu gün böyük şanslarınız da olacaq. Uzaq səfərləri isə Qoçlara dediyim kimi sizdə eyni tövsiyədir ki, mümkün qədər, mümkün qədər təbii ki, təxirə salın. Əkizlər bürcü. Hər şeydən əvvəl sağlamlığınızın qayğıсына qalın. Qonşu və qohumlarınızla münasibətlərə xəlal gəlməsinə imkan verməyin, macal verməyin. Çünki bu qonşu və qohumlarla münaqişə olarsa, bu gün Allah eləməmiş o uzun müddət davam edəcək. Ona görə də bax bu sözümü yadınızda saxlayıb belə şeylərə qol qoymayın. Bu gün əlinizə düşən pulları boş məsrəflərə xərclənməyin. Xərçəng bürcü. Görünür ünsiyyətdə olduğunuz insanları kifayət qədər yaxşı tanımırsınız. Çünki dəfələrlə müşahidə etsəniz də onlara yenə inanırsınız. Biraz diqqətli olsanız gün boyu hər hansı bir qanqara çıxığı ilə üzləşməyəcəksiniz. Yəni imkan verməyin ki, kimsə sizin inamınızdan sui-istifadə eləsin. Şir bürcü. Çox səlis, gözəl görüşlər, perspektivli və yeni əlaqələr, istər fəaliyyət zəmnində, istərsə də qarşılıqlı münasibətlərdə sizə böyük səmərə verəcək pulla bağlı olan çətinlikləriniz də aradan qalxmağa başlayacaq təxminən günün ikinci yarısında. Qız bürcü. Bütün astroloji göstəricilər ümumi ovqatınızın yüksək olacağını bildirir. Qətiyam passivləşmək olmaz. İşgüzar görüş və müzakirələrinizi intensivləşdirin, amma məhəbbət amili də yaddan çıxmasın. Tərəzi bürcü Bütün gücünüzlə ətrafınızdakı problemlərin ən kiçiyindən başlayaraq həll edin. Özünüzü qələbəyə tənzimləyin. Onu da unutmayın ki, ürəyinizdə eşq varsa, fani dünyanın əzabları ilə məğlub olmayacaqsınız. Əqrəb bürcü. Qarşınızda duran bu zaman kəsiindən fövqəladə bir şey gözləməyin. Belə ki, istər fəaliyyət zəmnində, istərsə də qarşılıqlı münasibətlərdə ümumi axar belə qaydasında gedəcək. Nə aşağı, nə yuxarı. Aslında bu da yaxşıdır insan üçün. Sakit bir, neytral bir yaşam tərzi. E, amma bu gün bacardığınız qədər istirahətə də yer ayırmağınız yaxşı olar. Oxotan bürcü. Köhnə dostlarınızın köməyi ilə mövcud çətinliklərinizi dəf edəcəyinizə inanın. Hər şeyin təzəsi, dostun köhnəsi fikrinə ciddi yanaşın. Yəni əgər bir ünsiyyət olarsa, daha köhnə, daha əzəli Dostlarınızla bir araya gəlin, nəinki yeni tanışlar. Bu gün pulla bağlı da probleminiz olmayacaq. Hər hansı bir sıxıntı gözlənmir. Oğlaq bürcü. Beyninizdə olan gözəl və qazanclı ideyaları tətbiq edin. Boş durmaq sizi ruhən xəstələndirə bilər. Ağıllı sandığınız insanlarla bir araya gəlin keil məsləhət də əslində bu gün sizdə e, bir daha deyirəm beyninizdə olan gözəl və qazansılı ideyaları artıq yəni həyata keçirin. Boşdurmaq sizə e, siz ruhən xəstələndirə bilər. Ağıllı sandığınız insanlarla da bir araya gəlin, oturaq işlərə, kompüterə alidə olmağa e, ara verin. Yəni konkret oturaq işi yox, belə ünsiyyət istiqamətində nə mümkündür onu eləyin. Su tökən bürcü Keçmişin acılarına qapılmaq sizə ağır zərbə vura bilər. Biraz nikbin olun, dünyanı, insanları sevin. Ulduzlar nahardan sonra bu istiqamətdə sizə şanslar yaradacaq. Bu gün gün ərzində ümumi olaraq qidanıza fikir verin, qidalanma qaydalarına riayət eləyin. Balıqlar bürcü. Daha çox səhhətinizə fikir verin. Cəhətinizə fikir verin ki, qarşıdakı, hətta gələn həftənin baz fəllərinə həyata keçirməkdə çətinliyiniz olmasın. Eee bu gün başınıza probleminiz e, maliyyə problemlərinizdən olan e, maliyyə çətinlikləriniz qismən də olsa qaydasına düşəcək. Yəni pulsuzluğun daşını yavaş-yavaş yerə qoymağa başlayacaqsınız. Bu da öz özlüyündə yaxşıdır çünki indiki zamanda problemlərin böyük əksəriyyəti təəssüf ki, puldan qaynaqlanır. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.